sonra 20 yanvar faciəsinin 32-ci il dönümünü ümumi xalq olaraq qeyd edəcəyik. 20 yanvar faciəsi ilə bağlı məlumat verməmişdən öncə istəyərdim ki, hər birimiz həmin gecə şəhid olan, həmin gecə qurban kimi həlak olan soydaşlarımızı ayağa qalxaraq bir dəqiqəlik sükutla yad edək. Allah rəhmət eləsin. Əziz şagirdlər, gəlin 32 il əvvəlki Azərbaycana qayıdaq, görək 32 il əvvəl, yəni 1990-cı il yanvar ayının 19-undan 20-sinə keçən gecə nələr baş vermişdi? Və bu hadisə baş verməmişdən əvvəl bu hadisənin törədilməsində nələr zəmin yaradılmışdı? Bildiyiniz kimi, yəni siz əvvəlcə öyrəndiyiniz tarix məlumatlarından da, ailənizdən də, kütləvi informasiya vasitələrindən də aldığınız məlumatlara əsasən bilirsiniz ki, həmin illərdə azərbaycanlılar kütləvi şəkildə öz yurt yuvalarından, yəni Qərbi Azərbaycandan deportasiya olunmuşdular. Eyni zamanda Qarabağın ermənilərə, Ermənistana daha doğrusu birləşdirilmə prosesini başlatmışdılar. Ermənilər çalışırdı ki, Dağlıq Qarabağı Azərbaycanın ərazisindən qopartsın. Hansı ki, Dağlıq Qarabağ bizim tarixi torpaqlarımızdır. Və Azərbaycan özü Sovet Sosialist Respublikasının tərkibindən ittifaqdan çıxaraq müstəqilliyini elan etmək istəyirdi və tamamilə müstəqil dövlət kimi bir tarixi dövrə start vermək istəyirdi və bunu təbii ki kim imkan vermədi? Sovet Sosialist Respublikası İttifaqı. Niyə imkan vermədi? Çünki nə davam edir?